COP29 ilə əlaqədar Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda peşə, orta ixtisas və ali təhsil pillələrində distant formada təhsilə keçid ediləcək. Bu, Nazirlər Kabinetinin Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konferansının 29-cu sessiyasının, Kyoto Protokolunun Tərəflər Görüşünün 19-cu sessiyasının və Paris Sazişinin Tərəflər Görüşünün 6-cı sessiyasından keçiriləcəyi dövrdə Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin fəaliyyətinin təşkilinə dair əlavə tədbirlər barədə qərarında əksini tapıb. Qərara əsasən peşə, orta ixtisas və ali təhsil pillələri üzrə Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda 2024-cü il noyabrın 12-sindən 22-sinədək distant formada təhsil tətbiq ediləcək.